olan adam indi hardadır, Allah bilir, birincisi. Gəlmir bura, burada olsa mən sual verərdim ona. Burada tam şəxsi qərəzlikdir. Şəhbət indi o yüzabıqdır. Başa düşdüm. Amma bu töhmətə... Bugünkü töhmətdə. Bəli, bugünkü töhmətə həqiqət xanım. Mən ona mayına büzdü, olmuqdu, amma ona cavab yazmamışam. Kart təqdim olunmadır ona görə. Yəni mən 30 ildir burada işləyirəm, bu boyda mən yaxşı işləyis vaxt görməmişəm, bir də ona görə mənə töhmət düşdü. Siz 7 dəfə rengiyonogramı çəkmişsiniz. Ola bilər. 7 dənə. Ola bilər. 1 dənə də yox, 1 dənə də olsa ola bilər ki, xərç edilməsinlər. Həqiqət tam ayda 1 dəfə gəlirdi o. Mən o xəstəni yadda saxlaya bilməmişəm ki, belə. Ayda 1 dəfə olmasa kartına baxardınız. Kartı təqdim olunmuyor, həkim göndərir. Təqdim olunmuyor, xəstənin siz rengin etməyə ihtiyacınız. Həqiqət hanım, mən bir dənə şey deyim, hamını xahiş edirəm, eyni tərəzidə tutmaq lazımdır burada. Mən sizdən narazılığım yoxdur. Sizin ətrafınızda o həmin insanlardır ki, o iki fəaliyyə bölür cəmaatdır. Mən xahiş edirəm bu işi də nəzərə alın siz. Məsələn, mən töhmətli iş görməmişəm orada. Deyin də görün. Mənə siz bəlkə təşəkkürlü bir iş görürsünüz. Təşəkkürlü işlərim çox olubdur. Mənim təşəkkürüm də olub, amma sənətimin içində yoxdur. Həmin Faiq ki, o nə üçün işdən azad olunmuşdu, indi cərrahiyyə şöbəsində müdür olan. Bir xahiş edirəm onu da araşdırın ki, bizim cənab nazir onu niyə çıxardı işdən? Erməni ilə sərhəddə döyüşən saldatın dərmanını vermədiyinə görə. Zahir adlı insanı, mən bunu demirəm, mən yaxşı bilirəm, götürüb mənə nə üçün töhmət yazıqdı, haradan gəlb o töhmət, mənim xəbərim olmadan. Yazmağını mən yazmamışam. Mən yazıb seni yəqin. Yox, mən sizə də dedim, mən elə bir oğlanam ki, heç kimi mən yaltaqlanan da deyirəm, hamı desin mənə, kimlə mən əlbir olub o yazını yazmışam. Mən elə bir, kim olsa üzünə də deyə bilərəm onu, mən heç kimə qorxan çərçəyin yerim yoxdur. Mən yazıbsam artıqına yazdırardım. Mənim o işlərdə əlim yoxdur. Amma haqq ədalət də olmalıdır da burada. Bilirsiniz nəyə görə? Siz burada elan edirsiniz ki, özünü peşəkar elan edən həkim 0 bal almaz. Düzdür? Növbəti imtahandan sonra aldığın baldan niyə danışmırsınız? Mən onu çox, yox, mən çox xahiş edirəm, bir onu elan edeyim də. Həmin gün imtahana 20-yə qədər radioloq girmişdi və onların içində ən yüksək balı mən verdim. Çox təəssüf, bu sözlər niyə hallandırılmır? Və yaxud da ki, 6 ay ərzində qanunsuz şəkildə AFET-in UZİ işini aparmağa icazəsi var idi mi? Qətiyyətlə yox idi. Ona görə ki, o insan şua diagnostik deyil. Məndən sertifikasiya tələb elədiyiniz halda o adamın sertifikatı var idi işte be. Və bugünkü gün yetəri qədər mənim əlimdə faktlar var. Nə qədər də bunun səhv qoyduğu diagnozlar var. Narahat olmuyor. Bəs ona buna irad tutmayın ki, kimsə nəyəsə yazır və yazdırır. Və sonunda həqiqətən mən töhmətlə razı deyiləm, biləsiniz onu. Sən şəxsi fikrimiz pozuldu deyəm ki, girmirsən fikrimi ütkə gəlsən, bilmirsən dedikodlara qulasmağa gəlmirsən. Fatirə xanım, siz azad ola bilərsiniz burada. Azad olmuram, yox həqiqət xanım. Onda əyləşin, sakit. Mən xahiş edirəm, mənim işimlə əlaqədə sözünüz olanda xahiş edirəm. Mənim işimlə əlaqədə həqiqət xanım, çox xahiş edirəm. Mənim işimlə əlaqədə məlumatı doğru verin. Və mən spesialistim, 20 ildir mən işləyirəm bu ixtisasda. Və bugünkü bu formada hallanması düzgün deyil. Saxtakarlar oturub yuxarı başda. Saxtakara həkim elan edirsiniz. Bu adamın heç spiroqram işlətməyə ixtiyarı yoxdur. Xəbəriniz var? Sertifikatı qanunlarına görə yalnız terapiya sertifikatını alan spiroqramla işlədə bilər. Bu insan funksionalist belə deyil. 2000 elə deyil, qulaq asın. Bir dəqiqə, Həqiqət xanım, mənim işimi, qoy mənim işimi icra eləyəydi. Mənim işimi icra eləyəydi bizim şöbəmiz. Şöbənin müdürü var, şöbənin məndən başqa 4 dənə həkimi var. Amma bunu kimi maşenik yox. 2008-ci ildən funksional diaqnostika ləğv olunub. 2008-ci ildən qulaq asın. Oktyabr, noyabr ayında funksional diaqnostika ləğv olunub. Mən sual verirəm ki, bu insan necə olur ki, 2010-cu ildə və bir aylıq dekabr ayında saxta bir sənətlə, bir şey ki, o ixtisas yoxdur, bu adam sənət gətirir ki, bu funksionalistdir. Funksionalist mənəm. Funksionalist mənəm. Bilir, mənim internaturam funksionalist üzrə olubdur. Əlavə də mənim kurslarım var. Sual verilir ki, bu hardan uzist oldu, hardan funksionalist oldu. Əyləşin, qutardı söhbətləcək. Qutardı. Deməli, institutun ehtiyacı olduqda biz iftiharımız var, kiməsə müraciət etmək, bu bir. İkinci, amma sertifikatı olan həqiqə. Sertifikasiyasıza yox. Sizin imtahanın nəticəsi əyanı olaraq sizin şəxsi işinizdə. Olsun, ikinci sertifikatımın da balları oradadır. İkincidir o, 6 aydan sonra. Amma olsun, fərq eləmir. Birinci sertifikatı da çox yüksək bal vermişəm. Onun da səbəbləri var, həqiqətən. Ben onu sizə demişdim. Neyse.
Otur sen prokuratüre cevap vereceksin, bana yok. Öldüme de cevap vereceksin, yanda sakla. Yeter daha hele bir sefi de doğup gönder, böyle bir cevap da verme. Ben size haberdar ediyorum. Burada pazara göndermeyin bizim mutfağını. İşiniz. Sizin hem bizim ödüller söylediler. Size bu işi üretmeyin. Ve 6 ay müddetinde sizin imkanınız var. Bu tövbe sizin üstünüzde. Bana problem yoktu herkese tamam ama tövbe bir işte öldü bu. Bir de çocuğu öne tövbe direktörün sizsiniz. Hayır şeyden ben izah İstiyorum ki, Ahmet, niye kalıp ben attım 10 yıl olmasa? 10 yıl bana bahsettim. Bes niye kalıp 10 yıl o töhmet orada? Ne için kalıptı? Ben orada film verdim. 6 aydan sonra silinirdi abla, siz gene değil misiniz siz? Şimdi senet balık da burada da, senet var burada. Na her neyse ben... Eğer 6 ay müddetinde siz ikinci de benim iyiliğin nöksanı ilerseydiniz sizi işte azat edin. O nöksanı bilmiyorum bakın, ben niye verilir o nöksanı? Kim verilir, kim tarafından verilir? Şimdi direktör sizsiniz, sizden soruşanlar. Niye verip de ben gelmişiz de yanıma soruşardız da. Ben dedim bilmediniz dedi Spike benden soruşarsın. Ben de size dedim ki ben dedi yardımda dur ben nasıl bileyim. Sonra da yakınlaşırsın soruşarsın. Dedim yardım olsun soruşurum ağır. Ben kışkırmadan belki adam ben ses tonum bir verdim. Ben yaşın aydın dedim. Ayrıca yakınlaşın bakın görün neyle bağlı dedim. Edir onun işten çıkmağı neyle bağlıydı? Onu siz niye maraklanmadınız Erge Hanım? Kimin bak her gün ben töhmet veren insanım. Bizim canım nazimiz... Olunmalıdır. Olunmalıdır, ona bağlı. Onu işten kim çıkarırsa, ona müracaat edin. Bunu vezifeni siz verdiniz, ne dahil var? Bu vezifenin ben artık diğer bir vezifesini icra ediyorum. Aydın değil. Ama layık olmayan insanı koydunuz da hem cerrahiye. Çansı bütün hamile, bir zamanı birbirine karıştıran insan oldu. Niye bunu bilmiyorsunuz? Burada layık öz işine cevap vermelidir, garip olur. 10 yıl bundan kabahat etti. Fatma öz işine cevap verir. Ben her şeyi ham bilir ki bu adam burada ne işle meşgul olur. Burada hamur terdiği işi. Sen bilgin olmasın. Bilgin olmasın.